bilirsen ki Nesimi'nin küfrünü yayan ölüme mahkumdur? Bilirim. Okuduğun gazel Nesimi'nindi. Bəli. Kimsen? İmadettin Nesimi. Yalan deyir. Bu Nesimi deyir. Kimdi bu bədbaxt? Nesimi'nin şagirdlerindendi. Nesimi'ni korumak kastıyla hamısı belə deyir. Dara çekin. Dayanın! Nesimi lazımdı sana. O cavanı azad elə. Elərəm. Hanı Nesimi? Huzurundadır. Neyle sübut ediyersen ki Nesimi sen? Bu cılız bedene iki cahan nece sığışır? Gülmeyin! Ben onun kanını içerim. Ama gülmerim. Mühit azam Nesimi. Budur. Gayet ustad. Yalvarırım. Gayet. Gayet. Gözüm nuru. Bu bədbəxtlər heç vaxt bilməyəcəklər sən necə müqəddəs ucalıqdasan. Get. Həmişə uca ol. Get. Qəm yemə. Gedən cismimdir. Ruhum sizdədir. Əmir Əzəm buyur ləngitməsinlər. Min dəfə nəqd ölümdən qurtarıb bu məlum. Sizin mühakimənizə verirəm. Əmir Əzəm, sultanın hökmü var. Dərisi soyulmalıdır. Onun küfür üzündən dünyanın yarısı ehtiqatdan məhrum olub. Kim bilir, neçə il keçməlidir ki, cəmaat haqq yoluna qayıtsın. Sultanın hökmü o vaxt icra olunar ki, siz fitvanı təsdiq edəsiniz. Qoy əvvəlcə Həzrət Şeyx özü təsdiq eləsin. Mən təsdiq edirəm. Hökm icra olunsun. Dərisi soylandan sonra başı, əlləri, ayaqları kəsilsin. Sultanın düşmənlərinə göndərilsin. Görəsən bu yazıq neçənci Nesimidir? Bu dəfə özüdür. Ya Rəbbim, sən özün onun üsyan və xətalarını əfv edə. Biz hamımız sənin qulunuq. Cəmil günahlarımızı etiraf edirik. O günahkar qulunu əfv et. Sən böyük və rəhmedilsən, o günahkar qulunu... Əndə sığar ki cahan! Mən bu cahana sığmazam. Gövhər ilə məkan mənəm. Kövn məkana sığmazam. Zərrə mənəm, günəş mənəm. Şaur ilə təncüşəş mənəm. Surəti gör bəyan ilə. Çünki bəyanə sığmadam. Ərş ilə fərşü kafünun, məndə bulundu cümləçün. Kəs sözünü və əbsəm ol, şərhü bəyanə sığmadam. Kimsə cümanı zənn ilə, olmadı həqq ilə biliş. Həqqi bilən bilir ki, mən zənn cümanə sığmazam. Həqqa gəl. Həq məndədir. Həqiqi olan Allah, əgər Allahsansa, bə
Bəs rəngin niyə salır? Bədbəxt. Sənin gözündə tor var. Mən əbədiyyət üfüqündə doğan günəşəm. Günəş qürub edəndə əlbəttə saralar. Dövranım, dövrananım, dövranım.